Azərbaycan tarixində ilk Avropa oyunlarını qəbul etməyə hazırlaşır. Bu layihə öz müqayisənin çəkisinə görə Avroviziya müsabiqəsini bel arxada qoyur. Təbii ki, tarixa oyunlar Azərbaycanə keçilməsini istəyənlər kifayətlərdi. Amma bilinmir ki, hələ dünən Avroviziya mahnı müsabiqəsini qəbul etmişik və o müsabiqəyə xoqulan nə qədər xarici səs var idi. Oğru da qulaqlarımın sələkometini Dövlətlərin bu qara rəngli təqdimatı ilə bu firmansa vasitələrində Azərbaycanı qara rəngdə təqdim etdi. Nə qədər mətcələr paylaşıldı? Bizim qeyd olunduğu kimi Azərbaycanda siyasi məhbuslar çoxdur. Müsabiqənin boykotuna çağırdılar. Belə yerli sevici də bu qara pərviz dəyərlərini tapdı. Məsələn, təkliflər səslənirdi ki, faşlar səhnəyə siyasi məhbuslara azadlıq tələb edən xüsusi şuarlar yazılmış maykalarla çıxsınlar. Bəzi borc dövlətləri isə deyildi, yüzlərlə yara vizə müstəmlah dövlətlərinin xası idi. Azərbaycanı azqala seksual azlıqlara xüsusi himayədalıq etməkdə vəd etməxandıqlar. Avropa İttifaqı rəfəsində də oxşar vəziyyət yaranmışdı. Təzqiqlər başlayıb və güclənməkdə. Bütün ölkələrdən qaynaqlanır. Avropadan sərtdir bu dalğa. Yerli hüquq təşkilatlarının böyük əksəriyyətinin Azərbaycanı təziqə bağlı vəziyyət birləşdirib. Avrodiziyə rəfəsindəkindən hətta daha mütəşəkkil şəkildə. Azərbaycan adı kiçik. Amurs azadlığının qürurusu olan bir dövlətin müstəqilliyi diləsi hətta Birləşmiş Ştatların belə xoşuna gəlmir. Barack Obama Azərbaycan adını neqativ tonda öz rəqiblərinin sırasında Rusiya və Çinlə bir yerdə çəkir. Bəs nə bilmişdik? Kim deyildi ki, müstəqilliyi asan məsələdir? Kim demişdi ki, müstəqilliyi bir gün bir dəfə qormaq lazımdır? Xeyr, müstəqillik çətin məsələdir. Müstəqilliyi hər gün və hər dəfə qormaq lazımdır. Cami 23 yıl bundan evvel müstakilini doğmuş bir ülke, yeni doğmuş kadın bedeni gibi her şey hassastır. Bugün adi bir hadise böyle kenardan müdahalenin neticesi olabilir. Matela artıq uğraşmaydı olduğunuz inkar hallarının özünə belə bir gözlə baxmaq olmaz. Şahsdən baxmaq. Belə həqiqətidir. İcidən baxmaq lazım. Bu olsun Matela, qız qalasın. Nə nə gəlir ki, özünün qalanın başını atmış bu adam öz başına buldu. Nə gəlir? Kimsə bizə "get özünü qovadan at" deyirsə, atmalıyıq. Əlbəttə yox. Bu gün dünyada neurolinguistik proqramlar var və bu proqramlar vasitəsilə insanlar özünü biləşir. Özlərinin idarəsindən və idarəsinə çıxarlar. Azərbaycan parlamentinin Güləbəy Hansan şubadaxlar bu günə qədər öz hərəkətlərinizi zəhir edə bilmədilər. Gəlisə hər günəyib, surət komandolasının keçərlə, uşağına oyuncaq alıb gedib velosiped parkdan keçərlər və anadanla belə olmur və belə qalacaq. Edəcək əfsanə. Niyə başqa gün yox? Məs Avropa Oyunlarının başlanmasına 200 gün qalmış ki, sülh tədbir günü və tədbir yerimiz nə olurdu? Kimə minusdur? Kimin, kimin gələmazsın? Kimlənə bu qəddil cinç süisi qurduqlarına gəldilər. Laqidandıra desəmən məlamax. ya niye mescide bu arada oturulmalıydı? Niye milli meclisin karşısında mes bu günlere Niye hansısa meşhur mehbusun canüstü olduğu bari de informasyalar her gün bir kadar mes bu günler daha heyecanla cemiyete oturulur? Sanki kimse göze görünmez diye George ülkene katıp karıştırmakla meşguldü. Ne başlıyor bakı? Niye bize ele gelir ki devlet yalnız onu idare edenlerin hususi mülkiyetidir? öz öznəlik dövlətinin sahibiindən niyə könüllü olaraq təcrübə edəmişik. Dövlətin təhrükəsizliyi ilk növbədən milli təhrükəsizlikdir. Yəni millətin qoruduğu təhrükəsizlik. Millətin mənim, sənin, onun, bizim, onların qorumalığı təhrükəsizlik. Bu gün o gündəki hər bir kəs hətta zibil yeşiyinin yanında belə şübhəli bağlama görərsə ona ayrıcır baxmamalıdır. Vətəndaş öz ölkəsinin müdafiə qrupları ilə əməkdaşlıq etməkdən çəkinməməlidir. Əlbəttə mən anlayıram sovet geçmişimiz olur. KGB'nin kofu kalır. KGB'ye işte benim hacaleti yatan çıkmayayım. Ama o teşkilatı adı KGB'ye. Ve üst halkına karşı şu Əm tənisi ös xalqına işləyir. Milli Təhlükəsizlik Nazirliyi bizimdir. Bu durumla əməkdaşlıq etmək ayıb sayılmamalıdır. Əgər hər hansı bir şübhədə nəsə və ya kimsə açığa verildikse dərhal məlumat verməliyik. Amma daha bunun mükail müşlükdə çuğuluq edən bir başqa mükail müşlük şəklində etməməliyik. Lazım gələndə nazirlik, Daxili İşlər Nazirliyi, Təhsil Nazirliyi, Səhiyyə Nazirliyi ilə əməkdaşlıqdan utanmırıq. Onda niyə Milli Təhlükəsizlik Nazirliyi ilə həmasdan qorxuruq? Qardaşlar və bacılar, növbəran cəmiyyət və həzrat-ı xalq. iki gözü var. 9 milyonlu halkın ise 18 milyon gözü. Her göz biraz daha sahip ve ayak olsa onda düşman görer ki onun karşısında yalnız ordu, yalnız polis değil. Bütün halk hem aralısı da burası da ki biz üstlerinde bunu başarır. Mesela son iki hadisede hem biz gavasına oğlan gavasına çevirme o Hem de öz mescidine od vurup tarihe düşme isteyen mini herastatların hareketini şıklandırarken mektubat ve medyamızın soğukkanlı davranışını kıymetlendireceğim. O zaman bir takıda mesela sokulan Qanun hərəkətləri barədə də qeyd edərək, biz dövlətimizi qoruduq. Bir dəfə də qüsurun səs sərgincə qaçmadık. Vaydədən vaydialımıza validə, düşən cəmaatin qulağına, qızına, burnuna soxmadık. Əksinə kifayət qədər səbirlə davrandıq. yadınıza okşar oxşar mevzuda biz bir neçə il əvvəl Rusya koşullarının qəbələdən çıxması ərəfəsində İsmaili ve Quba hadiseleri zamanı da danışmıştı. Onda da demiştik ki, eğer təsadüfən parmağımız kapının arasında kalırsa, mütləq bu kapının şimaldan cənubdan şerifdən yoksa şerifdən açılmasına da fikir vermelik. İşimizde oturmuş cin... bizim özümüzü şişirir. Bəzən əylisi provokasiyası peyd olur, bəzən kim sözünü qız atır, ...kimse atır, kimsə də polisi yerlə sürür. Damın keçikçisinin yerlə sürülməsinin altı mənası var. Bu addım atanda qanunu gözən salmağa, dövlətin ali sözünü yerə salmağa hesab edirlər. Mən hətta indi o barədə danışmaq istəmirəm ki, öylən, xassa 85 sm haram ailəçi tərəfindən gəlirsə, mən yox, heç başımda adi vətəndaş tərəfindən gətirilən asayiş şişəsi belə bir müddət göz yumduq hərəkətlərinin qurbanı. Qorxmadanm, nəfsinin əlindən içəs vürüp laxtığı, qarşısında bil dayandığı. Belə adamı maşını ilə deyə gör öz aləmində hörmət etyanın qurbanı. Həmin bütün ideyalar barədə veriləcəklər. Mən bir kənara qoyuram. Sadəcə hamı. Militəhlik təhlükəsizlik baziliyi olmağa yoxdur. Təhlükəsizlik millət olmağa çağırır. Biz Azərbaycanda keçiləcək yolunlara yalnız bir nöqtədən baxmıraq. Qurulmaq ki, onun ətrafında da oyunlar gedir və bu oyunların hakimləri heç də ədalətli deyil. Cinahayət. Sizə elə gəlmirmi? Qoruğu körpüsünə çıxanda sadəcə diqqəti gəlmir. Olar ki, sonda kimsə rızq qalasından yüzünə çıx.